yaxşı insanlar. Necəsiz? Biz əlayıq. Sizsə bir gün sizdə, bir gün bizdəsiz. Bizim iştirakçımız Şükufə xanım artıq ikinci dəfədir ki, bizdə iştirak eləyir, yarışmaçıdır və qaydaları bilir. Ona görə də dedi ki, mən gələcəm marketin qarşısında səni gözləyəcəm. Ah, gözləyir məni, elə marketin qarşısındadır. Şükufə xanım! Bəli! Siz xoş gəldiniz. Siyahısı əlində Şükufə xanım bizi gözləyir. Getdik Grand Marta bazarlığa. Sırada səhv var. Onu da nəzərə alın ki, mən bura dəvət olunandan 3 gün sonra yatmıram. Salatın görünüşü. Görünüşü xoşuma gəlmək, olabilirsin, tadı yaxşı olabilir. İştahatçan görünmür. Çox qarşıqdır, əzilir. Sizdə də məsuliyyət var idi, bilirəm. Ancaq süfrəniz mənim süfrəm kimi deyildi. Yəni istiyotu az gəldi. İstiyotu az gəldi. Qarğıdandan başqa çinəndə adını bilmədim bu salatda. Biraz əriklər bərkidir, yumuşalmamışdır. Duzu da istiyotu da az idi. Yağı təriflədiniz, yağı yaxşı ərinməyib içində. Dadı da görkəm kimi, süper. Sulu deyərdim qalıb, yağa gəlib tam düşmüyüb. Şaşı bənəsinə girəm, gedir. Ama bu geciyə çatanda güc tətbiq eləmək lazımdır. Gördüyünüz kimi biz artıq Grand Mart'dayıq və Şükufə xanım burada əla bir bazarlıq eləyəcək. Getdik. Şükufə xanım, vəziyyət necədir? Əla. İş gedir? Gedir, bəli. Vanil zat orta var. Əsas odur ki, çatdırdı, 10 dəqiqəyə sığışdırdı və ödənişi eləyin, qaçaq evə. Mən burada dayansam, Şükufə xanım iş görə bilməyəcək. Ona görə də hələ vaxtı başlamıram, menyunu soruşuram. Nə var menyuda? Menyuda salatdır, kukuruz salatıdır. Fərqli olaraq başqalarından qoz əlavə edilir ona. Başqa? Bir turşu qovurma plov. Üçüncü də tort. Üçüncü də tort. Sadə tort. Bəli, bəli. Vaxtı başladım. Bəli, başladım. Vaxtı başladıram və mən buradan çıxıram. Siz də başlayın, mən getdim. Oldu. Deməli, Şükufə xanımın bütün menyusu hazırdır. Süfrəyə başlaya bilərik. Bəli. 12 dəqiqə vaxtınız qalıb və 12 dəqiqə ərzində süfrəni bəzəyirsiniz, əlinizi, ürəyiniz istəsə dəyişirsiniz və qonaqlarınızı qarşılaya bilərik. Oldu. Biz də başlayarız. Oldu. Buyurun, bax getdi. Sabandan sabandayan Hicran olmasın aman Hicran olmasın aman Deməli belə, Şükufə xanımın cəmi 2 dəqiqə vaxtı qaldı və o getdi qonaqlardan qarşılamağa. Təmiz, səliqəli bir süfrə bəziyib. Deyim sizə ki, bax, bu dəst çox xoşuma gəlir. Çəngəl, bıçaq, qaşıq dəsti də çox gözəldir. Amma Şükufə xanım bir tərəfdə çəngəlləri öz yerinə qoyub, digər tərəfdə isə çəngəl və bıçağın yeri səhvdir. Bundan əlavə, bütün çəngəl, bıçaq, qaşıq dəstinin altında hər kəsə salfet qoyub, Amma məni hər kəsdən ayıraraq mənim üçün salfet qoymuyub. Bəli, bəli. Bundan əlavə, yəqin ki, diqqət eləmişsiniz, mən həmişə bu duz qablara, yəni əlini salıb götürəcəyin duz qablara həmişə qüsur tuturam ki, bunlar masada xoşuma gəlmir. Yəni, hiqiyenik baxımdan. Amma Şükufə xanım, qoyun yaxşını da deyim, duza və istiyota qaşıq qoyub. Və bu servisin dəstinə uyğun olduğuna görə çox gözəl, çox estetik görünür süfrədə. Süfrədə bundan əlavə gördüyünüz kimi adətən biz suları, kompotları qrafində olmasını daha çox arzu edirik. Hal-hazırda burada 3 qrafin var.
Sadəcə olaraq bunlar hamısı belə deyək, bəzəylidir. Biraz qarışıqlıq yaradır. Kaş ki heç olmasa bu qrafin bununla eyni olaydı, amma bu qrafinin də burada stəkanları var. Görürsüz və stəkanların yeri qarma qarışıqdır. Məsələn, burada soldadır. Mən də sağdadır. Yəni qarışdırıb, stəkanların yerini bəzilərimizdə qarışdırıb. Amma ümumilikdə səliqəli və gözəl bir masadır. Çörək qabı çox gözəldir, bəyəndim, xoşuma gəldi. Maraqlı görünür və hər iki cür də çörək qoyub. Sonra duzlu var süfrədə, ikramlar var süfrədə. Maraqlı bir süfrədir. İştah açan süfrədir. Görək, qonaqlar bu süfrədə hansı nöqsanları və hansı gözəllikləri tapacaqlar. Gəlin baxaq. Artıq süfrə ətrafındayıq. Hər birinizi salamlayıram. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz və sözü ev sahibəsinə verirəm. Şükrə xanım, buyurun. Çox sağ olun. Mən hər birinizi ayrı-ayrılıqda salamlayıram. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Həmişə siz gələsiniz, döşüyün idi gəlsin. Hə, indi Şükrə xanım artıq icazə verdi ki, hər biriniz onun necə ev sahibəsi olduğu haqqında və masası haqqında danışasınız. İlk olaraq istəyirəm Ebru desin. Necə qarşıladı sizi Şükrə xanım və masa düzəni necədir? Hələ ki, yaxşı göstərir, hər şey ürək atandı. Süfrə necədir? Hansı nöqsanlar var? Gözünüzə nə dəyir? Gözümə bir dənə maşa dəyir. Maşanın nəyə xoşunuza gəlmir? Başqa bir hər şey istəyir. Yəni, çox böyükdür. Başqa? Başqa hər şey görmürüm. Görmürsünüz, yoxsa? Yəni, fikir verməmişim hələ ki. Aha. Baxıram. Məncə diqqət edin. Nazim? Qarşılamağına Şükrə xanım çox gözəl qarşıladı. Elə bir gec, bir 30 ildir, 40 ildir tanıyır məni. Süfrədə də hamısı gözəl. Maya xanım. Amma süfrədə səhv var. Siz görmədiniz, bilmədiniz, demədiniz. Deyin səhvləri Maya xanım. Məsələn, görün boşqabdan nə qədər geridir. Həm də ki, bu sağ tərəfdə olmalıdır. Sizdə də ki, salfetka yoxdur. Məndə salfet yoxdur, məndə çəngəl, bıçağın yeri birini sağa qoyub, birini səhvdir. Sola qoyub. Bu, Nazim bəydə də soldadır, sizdə bir düzdür. Məndən sağda əyləşənlərdə və məndə düzdür, solda əyləşənlərdə səhv deyilir. Bu səhvdir, özdə boşqaldan nə qədər kənardır. Başqa? Başqa hələ ki, çox diqqət eləmirəm, indi yeməklərə baxardım. İndi mən olsun, söz verirsiniz. Onu da nəzərə alın ki, mən bura dəvət olunandan 3 gün sonra yatmıram. Çünki bilirsiniz, məsuliyyət hissi. Sizin hər biriniz eləyir, mən də eləyirdim. Məsuliyyət hissi, ancaq bu gün ümumiyyətlə bircə dəqiqə də yatmamışam. Mən də deyirdim ki, nəsə yadımdan çıxmalı, az amma unutdum. Hə, olur. Unutdum. Hə, Maya xanım, sizdə də məsuliyyət var idi, bilirəm. Ancaq süfrəniz mənim süfrəm kimi deyildi. Aha. Hər kəsənin özü üçün özünə xoşdur. Kim gözəl öz, görünür. Kim öz ayranına turş deyər ki. Nə olmuşdu mənim süfrəmə? Deməli, ilk yemək nədir? Məndə birinci yemək qarğıdalı salatı olacaq. Qarğıdalı salatının sadəcə olaraq başqalarının fərqli olaraq onun tərkibində qoz var. Onu da deyim ki, hal-hazırda süfrədə olanlar Şükrə xanımın ikramlarıdır, belə deyək. Bunların ancaq masa düzəninə aidiyyatı var. Siz ilk yeməyi gətirənə qədər qonaqlar da buyursunlar, ikramların dadına baxa bilərsiniz. Buyurun. Maya xanım, necə görünür qarğıdalı salatı? Nə deyim ola? Çox qarışıqdır, əzilib. Dadını hələ bilmirəm. Görünüşsə xoşum gəlmədi. Görünüşünü heç bəyənmədim. Aha. Qarğıdalı hər halda biraz diri-diri olmalıdır, bilinməlidir, nəsə. Orada biraz doğranan ərzaqlar biraz bilinməlidir. Yox, özü belə olur, ancaq çox əzilib, çox qarışdırılır. Xamma ilə mayonez ona bu vəziyyətə salıb. Nə qədər olmasa, o biraz diri olmalı idi. Ebru, sizin gözünüzə necə görünür? Görünüşü xoşuma gəlmədi, ola bilsin tadı yaxşı ola bilər. Nəyə xoşunuza gəlmədi? Qarışıq olmağı, bəli, dekorsuz olmağı? Yəni, məni ye demir da yemək. Aha, iştah açan görünmür. Bəli. Nazim? Mən sözüncüsü
Nəinki birinci dəfədir bu qardağı, indi salatını deyim ki, heç yeməmişəm, görməmişəm sözünü birinci dəfədir. Mübahisə imkanınız yoxdur. Bilmirəm, nə necə olmalıdır, ona görə də ki... İçində nə var, bilmirəm. Salat ümumiyyətlə yemişsiniz də, yəni görürsünüz ki, necə dekorla verirlər süfrəyə. Bəli. Yəni bu necə görünür, görüntüsü? Qəşək, yaxşıdır. Qabı da düzgün seçim edib, görünüşü də yaxşıdır. Amma mən düşünürəm ki, görünüşü o qədər də ürək açan və iştah açan deyil. Heç bir dekoru yoxdur. Sadə bir şəkildə elə bir qaba, sadəcə olaq düzgün bir qaba çəkilib. Gətirilib, qoyulub masaya. Görüntüsü o qədər də iştah açan deyil. Nə deyə bilərsiniz? Onu deyə bilərəm ki, yeməmsiz qazətini, bilmirsiniz ləzzətini. İndi yeyin, baxın. Nə deyirəm, onda gəlin yiyək qazətini. Bəli, qardalı salatının dadına baxdıq. Mən əməli başlı yedim qardalı salat. Allah razı olsun. Allah sizdən razı olsun. Çox sağ olun. Necə idi Nazim bəy? Belə baxdım, hər şey dəqiq doğrayıb, belə incəliklə. Azar sözün düzü mənə bu ağız tamı, mən biraz acı xoş deyirəm. Bilmirəm, bəlkə buna acı qatmırlar. Qatmışam. Yəni istiyotu az gəldi. İstiyotu az gəldi. O da belə görkəmi, yenə deyirəm ki, hamı çox incəliklə, profesionalla doğruyor, gözəl. Siz bilirsiniz, yəqin ki, orada qarğıdalı ilə kök biraz şirinliyi verir sanki salata. Siz amma istəyərdiniz ki, biraz istiyotu olsun ki, o şirinliyi öldürsün. Mən belə başa düşürüm. Hə, çünki çox adam şirin tamlı salatları sevmir. Acı tam hiss eləmədim ki, burada. İstiyot ümumiyyətlə hiss eləmədiniz. Mənə elə gəlir ki, istiyot çox cüzi vurulub. Ebru? Mən heç sevmədim, həqiqətən. Nəyini sevmədiniz və niyə sevmədiniz? Nəsə içində bir köhnə, nəsə dad gəlir ağzını yiyən kimi ki. Ola bilər qoz arada bir vurur, qozun həqin ki. Salat sevmədim. Siz bəyənmədiniz bu salatı? Maalesef. Bəs Maya xanım? Göründüyü kimi dadı da çox əzgindir. Qarğıdalın əvəzinə bu salata cavalı qatılsaydı, daha gözəl olardı. Niyə olmaq, o başqa reseptdir. Həmin reseptdə gəbalı gedir bu reseptdə. Yəni, heç nəyin dadını bilmədim. Qarğıdandan başqa heç nəyin dadını bilmədim bu salatda. Bəs, baxıram, bilinçikin dadını necə bəyərmişdiniz? Bilinçikdə hələ tam yemədi. Bir balaca. Açılıb tökülür, yemək olmur. Mən bir damcığım gəstim, açıldı, töküldü, yiyə bilmədim. O, amma ikramdır da, yəni ona qiymət verilməyəcək. Əsas salatın haqqında olan söhbət idi. Mən salatımı yedim, salatları sevirəm. Amma deyim ki, burada qarğıdalı sanki biraz çox idi. Bir də yəqin ki, diqqət elədiniz, mən duz əlavə elədim salata. Salatın duzu az idi. Duzu da istiyotu da az idi. Biraz şit idi salat. Amma Şükrə xanım... Yox, vurmuşam, ancaq sadəcə olaraq çəkib canına, köklə. Köklə... Toyuq sinəsi yəqin çəkiblər canına. Çox həddən ziyadə də vursaydım, şor çıxacaqdı da. Aydındır. Belə, növbəti yemək nədir? Plovlıcı, turşu qovurmalı, plov. Bu həftə plovlar həftəsindəyik. Maya xanım şah plov pişirmişdi. Şükrə xanım da belə bəhsə-bəhs olsun deyə turşu qovurmalı plov eləyib. Gəlin plovun dadına baxaq. Daha doğrusu, əvvəlcə özünü görək, sonra dadına baxaq. Siz də bir gün sizdə, bir gün bizdə yarışmasında iştirak etmək, bizim qalibimizə çevrilmək istəyirsinizsə, ekranda gördüyünüz Instagram səhifəsi və WhatsApp nömrəsi ilə əlaqə saxlayın. Özünüz haqqında məlumat verin. Bəlkə elə bizim qalibimiz sizsiz. Qalibimizi isə müxtəlif məişət əşyaları ilə mükafatlandıracaq. Plov masaya gəldi. Necə görünür bu plov? Görüntüsü necədir? Özdə belə dəstgahı ilə gəldi, belə deyək.
turşu qovurması da, əriyi, kişmişi də belə qovrulmuş şəkildə, hələ belə bax gözəl qablarda yağ da var, əridilmiş yağ. Necə görünür plov? Ebru? Əla, super. Super gör, hətta. Bəli. Görüntü olaraq superdir. Bəli. Qarası laf gözəl görsənir. Qarası da gözəl görünür, bəli, düzdür. Hələ o yağ, kəhraba kimi saf sarı yağ. Bəli. Nazim? Əla, super. Ən çox da mən Maya xanımla evində olanda qeyd elədim ki, bizə nəmişə yağı atdığını qoyurlar. Və mən deyən kimi çox gözəl, super. Və bir şey də demişdiniz ki, bunun sarı kökü olsaydı, amma Şükrə xanımın plovu dəndəndir və sarı kökü də var. Bəli, o da hamısı yerində. Normasında sarı kök qaldı, qarası da, turşu qovurma da gözəl görünür. Yağ da qiyməti bir az artırır. Hətta. Maya xanım? Görünüşü yaxşıdır, pis deyil. İndi dadına baxarıq. Qaldı ki, yağa tərflədiniz, yağ yaxşı ərinməyib içində. Kəfinə baxın. Onları yığdım, ona görə saatlar lazımdır ki, əriyib. Bir də ki, bizdə vurguladığınız şey, aşda yağ lazım idi. Şah plova əlavə yağ gətirilmir, onun yağı içində olurdu. Bir də ki, bu. İndi dadına baxarıq. Mən də deyim ki, düyü doğrudan da çox gözəl görünür, dəndən görünür, rəngi də gözəldir, turşu qovurma da gözəl görünür, deyərdim ki, möhtəşəm görünür və əri ilə kişmiş də qoymuş ki, Fəxr xanım yanına sağ olsun. İndi baxaq görək, dadı necədir? Verim. Nə deyə bilərsən aş haqqında? Necə aşdı? Aş normaldır, yaxşıdır. Biraz əriklər bərkidir, yumuşalmamışdır. İçindəki bu ərik. Bir yaxşı normaldır. Biz deyil, yemək olar. Super dad deyildi, amma normaldir. Görüntüsü super idi. Dadı da pis deyildi, normal belə. Əriklər super əlayı orta. 150% də belə deyil. Vay xanım, sizcə necədir? Pis deyil dadı, yaxşıdır, amma düyülər qırılıb, əzilib çox. Ərik də ki, bərkdir. Ərik bərkdir. Turşu qovurma necədir? Turşu qovurma hələ baxmamışam. Yaxşıdır, əti bişib. Əti bişib. Bəli. Turşular da bərkdir. Baxın, qaşığa gedmi var. O az buxaradır, turşu deyil, əzilsin. Düyün də ki, çox əzimiz. Nazim. Yağ sizin istədiyiniz kimi idi, sarkök sizin istədiyiniz kimi idi, bəs plov necə idi? Bəli, dadı da görkəmi kimi, süper, həyatın bir anı. Sizin üçün bu qədər dadlıdır yəni. Mən deyim ki, Maya xanımın dediyi kimi, mən düyüləri, düyünü dəndən görürüm, yenə də elə görürüm. Baxın, dəndən deyil, yenə də elə görürüm. Baxın, görün, nə qədər qıraq var buna, baxın, çevirin. Yəni, düyünlə yaxışmır, nə də? Nə ola bilsin, düyünün sortundan da belə olar, necə deyilir? Bəyik uşaq, Maya xan dünək, yəni qəzəb deyil, necə deyilsin? Xeyr, xeyr, heç belə düşünməyəm. Əriklər bəkdir, düz deyir, əriklər həqiqətən bəkdir. Düyü yaxşı dəm alır, dəndəndir mənə görə. Turşu qovurmada ət yaxşı bişib, sadəcə olaraq turşu qovurma bir qədər sanki sulu deyərdim qalıb, yağa gəlib tam düşməyib. Soğanlar biraz qızartmadan çox sanki pörtləmək kimi qalıb içində. Maya xanım, siz onu yemədiniz deyə hiss eləmədiniz. Mən albuxaraya ümumiyyətlə baxmadım, çünki albuxara sevmirəm. Ərik qurusunu sevirəm aşda, bir də kişmişi. Düzdür, soğan da yaxşı qovrulmuyor. Ərik bərkdir. Bərkdir, yəni burada kişmişlə qızarmış ərik bərkdir. Bu qədər, aş haqqında deyəcəklərimiz bu qədər. Şükrə xanım, mən bilən polemikada cavablarını verdi. Demək, sizin danışıqlarınıza əğmən, yəni danışıqlarınıza görə mən artıq qərar verdim ki, taktika ilə oynayacaq. Yəni? Yənisini finalda görəcəksiniz. Maraqlı oldu, finalda görəcəklərimiz doğrudan da maraqlıdır. Ona görə siz də bizi izləyin ki,
Finalda Şükufə xanımın nə eləyəcəyini hamılıqla bilək. Və plov haqqında deyəcəklərimiz bu qədər. Keçirik şirniyyat masasına. Şükufə xanımın şirniyyat masasındayıq və bu tortun adı nədir Şükufə xanım? Torta adı qoymamışım, gecə gündüz olsun da. Aha, bir tərəfi şokoladlıdır, bir tərəfi qozludur. Olsun gecə gündüz, amma gecə gündüzdən bir əsər əlamət yoxdur, yox. Sancı görüntüsü qoz, olaraq. Qoz salat, qozlu salat. Qozlu şokoladlı tort. Aha, artıq salat deyir Şükufə xanım torta. Hiss olunur ki, Şükufə xanım yorulub. Maya xanım, necədir masa? Ümumi masa və tort haqqında danışacaq. Necə görünür masa gözünüzə? Yaxşı görünür, sanki elə bir nişana gəlmişik. Ya, o dərəcədə sizin üçün belə, o qədər təmtəraqlı bir masadır. Bəli. Yaxşıdır. Şükufə xanım, əllərinizə sağlıq. Görünüş yaxşıdır. Tortu da yeri dadına baxarım. Ebru xanım. Bəli. Necədir masa, necədir şirniyyatın görüntüsü? Biraz qarışıqlıqdır, amma belə yaxşı. Nədir qarışıq olan? Burada olanla biz qarışıq görsün. Yəni, nəyi götürərdiniz orada, buradan? Götürmək deməzdim, sadəcə uyğunlaşdırma haqqabla. Hələ biz qarışıq kimi görsənir də, yəni belə istəmişdir. Çox qarışıq kimi. Sizə görə qarışıq görünür, aydındır. Nazim bəy? Bütün şirniyyatlar var, mən də Ebru xanımla razılaşıram. Qatışıqlıq görürəm. Məsələn, meyvə biraz... Bəli, meyvə bir tərəfdə olardı biraz. Qəndi... Yəni, biraz genç açardı da sanki bəli. Bunu. Qəndi... O, hər şey bir yerə yığılıb sanki. Bəli, qənd qabına da ehtiyac yoxdur ki, o qədər böyük olsun. Sanki öbürsü stola açılacaq, bunlar burada qoyublar ki, buradan götürüb uğraqlamaq lazım. Bir şey deyim ki, qənd, masada qənd olanda deyirlər ki, vay. Qənd olmayanda deyirlər ki, vay. Bir də limonlar səliqəsiz doğranıb. Qab çox gözəldir, sadəcə limon çoxdur. Heç cürə mümkün olmadı. Onun elə qoyuluş qaydasına görə uyğun. Yox, qalın da belə oldu. Limonlar yox, çox o qədər qalın deyil. Çox qalın. Yox, yox, qalın deyil. Baxın bir dəqiqə limon. Elə küt bıçaqla doğranıb. Adam elə gəlir ki, küt bıçaqla doğranıb. Yəni birində nazik yəqin ki, hə, o səri gəlidir, bu yolu. Mənim limonlar belə bir ki, dünəndən doğranıb, təzə doğranıb. Yox, yox, iki dənədir, xanım, iki dənədir. Bilirəm, iki dənədir, amma sən dünəndən doğranıb, valla, limonlar da dünəndən doğranıb. Bu həqiqətən çox səri gəlidir. Dünəndən doğranıb, mən nəyə qeyd edilmək istəyirəm. Bir var ki, mən başqa vaxt qonaq gəlim, süfrə nə qoysanız, deyərəm, əlhəmdülillah. Heç nəyə pis demərəm, əstəğfurullah. Ancaq bu oyunun da öz formatı var. Bəli, bəli. Rəssam gözünə süfrəyə baxmalıyıq, bir ekspert kimi qiymət verməliyik. Bəli. Oyunun əvvəldə də söhbət oldu ki, ədalətli oyun. Bəli. Əgər mən nəyəsə xoşuma gəlmirsə, bunu gizlədim deməyim. Yox, yox, ancaq mən ədalətli oyun söhbət olub, yəni incimək söhbət olmasın. İndi inşallah ki, sabah da bizdə qonaqsınız. Mən daha doğrusu tərif yox, tənqidi daha çox sevirəm. Tənqid olan yerdə irəliləyiş var, bəli. Tənqid olan yerdə, belə deyək də, düzəliş. Təkmilləşmə var, yəni çalışırsan ki, gələn dəfə daha yaxşı eləyəsən. Bəli. Bax, məsələn, Maya xanımgildə biz bəzi iradları bildirmişdik ki, yağı az görünür düyünün, bəli. Siz demişdiniz. Görsünüz, Şükufə xanım süfrəyə aşın yağına yağ da qoymuşdu ki, o bəhanə kəsilsin. Bizdən evrət götürdü də, yəqin ki, Şükufə xanım. Yox, onsu da yağı mən verirəm. Mən deyim sizə ki, bax, çox belə süfrəni də dəyişdir Şükufə xanım, çox təmiz, səliqəli bir süfrə açıb. Bu qablar hamısı, belə deyək, rəng olaraq bir-birinə uyğun gəlir. Tortunu qoyduğu qabla, bizim qarşımızdakı boş qablar bir-birinə uyğun gəlir. Bir salfet qalar da yoxdur. Dəst olaraq, salfet ümumi var burada. Bu da olsa daha yaxşı olardı. Aha, siz onu da... Dedim də, dedim. Yox, mən limanı görmürəm, sən salfetləri görmürsən. Aha. Burada yanda var. Burada var, amma bir şeylə razılaşacağım ki, süfrədə hər şey sanki sıx yığılıb. Biraz süfrədə sıxlıq var. Süfrə belə gedir. Süfrədə biraz sıxlıq var. Düzülüşdə biraz qablara uyğun asimetriya var. Və baxaq görək, əvvəldən adı olmayan, sonradan baxıb adını gecə gündüz qoyduğumuz bu tort necədir? Thank you.
Gece gündüz tortunun dadına da baxdıq. Yedik. Necədir tort, Nazim bəy? Yaxşıdır, bana məsəl üçün adı gündüz gecədir da. Gecə gündüz. İndi bu yuxarını gündüz deyək, bu ax tərəfdir. Bax, qaşıq bənə içində deyirəm, gedir. Ancaq bu gecəyə çatanda güc tətbiq eləmək lazımdır. Deyir, hansı mağdalı deyir. Gecələr ağır olur da, belə olur da. Ay, çox. Gecədə ilişim qalmışam. Gecədə ilişim qalmışam. Mən sizə deyim ki, elə onu demək istəyirdim ki, sanki krem işləməyib gecənin canına. Biraz o hissə korş, biraz o hissə də quru olub. Tam islanmayıb, yəni krem onu islatmayıb. Başqa? Başqa heç nə yaxşıdır ancaq. Gecədə ilişmək lazım. Gecədim ilişdik qaldı. Ebru? Mən hiç sevmədim, həqiqətən. Burada krem yoxdur, malakodur sadəcə. Çox şirindir, yemək mümkün deyil. Şit yağlar. Yox, çox şirindir, şirin. Şirindir? Çox şirindir. Maya xanım. Mən də əvvəl yedim bu tortu. Medovu torta bənzətdim əvvəl dadını. Hətta soruşduz da ki, bağlı tortu. Bəli, soruşdum. Medovu tort deyil. Düzdür, bu üst kocası yumuşaqdır, yaxşıdır. Bu bərk çıxıb. Mən deyim ki, mən yumurtanın dadını hiss eləmədim, amma bərkliyi hiss elədim. Yox, yumurtanın da dadı gəlir biraz. Qoxusu da gəlmir mənə yumurtanın. Sizi ancaq bərkliyini ahətdirədim. Onu fasonu elədim. Ağ biraz yumuşaq, qara biraz bərk. Biz özümüzdə pişirən tortu istəyirsiniz. Hiss olunur sırası yumurtanın dadını hiss eləməlidir. Yox, mən sizə deyim ki, bu bunun nə fasonu deyil, nə forması deyil. Sadəcə olaraq, belə deyək. Ağ korş daha yumuşaqdır. Bu tünd korş kakao vuranda biraz bərkir. Ona görə undan biraz azaltmalısan ki, kakao zaten o unun eləyəcəyi işi edir orada. Yumurtanın dadı gəlmir, amma biraz bərk olanda yumurtanın dadı gəlmir. Ona görə də tünd korş daha bərkdir. Bir də sanki krem azdımı, krem elə bil korşların canına işləməyib. Şirniyyat haqqında, şirniyyat masası haqqında danışacaqlarımız, deyəcəklərimiz bu qədər və əyləncəniz var mı? Bəli. Əyləncəsi də var, ona görə keçirik əyləncəyə. Siz də bir gün sizdə, bir gün bizdə yarışmasında iştirak etmək, bizim qalibimizə çevrilmək istəyirsinizsə, ekranda gördüyünüz Instagram səhifəsi və WhatsApp nömrəsi ilə əlaqə saxlayın. Özünüz haqqında məlumat verin. Bəlkə elə bizim qalibimiz sizsiz. Qalibimizi isə müxtəlif məişət əşyaları ilə mükafatlandıracaq. Əyləncədəyik. Şükürfə xanımın əyləncəsi tapmacalardan ibarətdir. Deməli, Şükürfə xanım tapmaca deyəcək, biz də o tapmacaları tapacaq. Kim tapsa əlini qaldırsın desin. Buyurun. Tapmaca belədir. Başı 2, ağzı 1. Beldə kəmər, doşab əmər. Nədir bu? Boçka. Boçka? Sizə ünvanlayım. Bir yerdə bir çölmək var. Durub onu bölmək var. 88 çatıda 99 ilmək var. Bu nədir? Cavabını deyim, balıq toru. Bir anda neçən cəsindən deyirsən bunlar? Tapmacadır da. Çox məntiqsiz yəni. Hə, bu lap asandı. Hə, deyir, bazarda satılmaz, tərəzidə çəkilməz. Baldan şirindir, amma yeyilməz. Bala, ya da növə? Heç bir. Övlad? Heç bir. Yuxu. Bəli, yuxu. Yuxu. Axırıncı bir də tapmacam var. Demək deyir, inəyim var, eşikdədir. Ayı ili eşikdədir. İldə bir kərə sağlar. Özü yenə eşikdədir. Nədir? Çox çətin sualdır. Bax. Nə? Bax. Təşəkkürlər. Dostlar, necədir, əyləndiniz?
Bəli, maraqlıydı. Maraqlıydı, heç nə tapa bilmədiniz. Tapa bilmədik, ona görə maraqlıydı. Siz necə Maya xanım əyləndiniz? Yəni, bəyəndiniz əyləncəri? Belə də. Məntiq söz ver sözlər idi, nə deyim? Nazim bəy. Tabi heç mən beynimi yormaq istəmədim sözün düzüyü. Bir məntiq, belə bir şey görmədim. Sözün düzün deyim ki, mən bu tapmacaları ümumiyyətlə bəyənmədim, nə də heç əylənmədim. Bunu deyə bilərəm və belə mən şok vəziyyətində gedirəm səs verməyə. Şükufə xanımın masası, masa düzəni səliqəli idi, qabları gözəl idi, düzülüş çox gözəl idi. Kiçik qüsurlar vardı. Onun masa düzəninə verəcəyim qiymət 9. İlk öncə masadan başlamaq istəyərdim. Masa əgər də pis görsənmirdi, yəni görünüşü normal idi. Yəni super deyil də belə normal idi. Masaya verəcəyim qiymət. Bugünkü masa səhvlər çox idi. Olduğu kimi masada oturan zaman səhvləri dedim. Çay süfrəsi biraz yaxşı idi. O da əlavə təmtaraq idi. Masaya verəcəyim bal 3 bal olsun. Masanın görünüşü yaxşı idi. Masaya verəcəyim xal. İlk yeməyi qarğıdalı salatı idi. Sözün düzü, qarğıdalı salatını ilk dəfə yeyirdim. Dadı pis deyildi, görünüşü xoşuma gəlmədi. Nə dekor etməmişdi, nə belə deyim, qeyri-adi bir görünüşü yox idi. Yəni, belə bir süfrəyə veriləcək görünüşü yox idi. Ona görə də qarğıdalı salatına verəcəyim qiymət. Salatı heç bəyənmədim. Elə bil ki, sanki bir gün öncədən hazırlanmış kimi idi, tam gəlirdi. Heç xoşuma gəlmədi dadı, salat. Salat verəcəyim qiymət 1. Salat xoşuma gəlmədi salatlar. Olduğu kimi süfrədə dedim də, salat heç xoşuma gəlmədi. Salata verəcəyim bal 1 bal. Salat sözün düzü, ağzımın tamına düz gəlmirdi, bunun istiotu çatmırdı, ancaq yaxşı idi. Salata verdiyim qiymət? İkinci yeməyi turşu qovurmalı aşı idi. Düyü gözəl dəm olmuşdu, amma aşın qarası demək olar ki, gəlib yağa tam düşməmişdi. Biraz da elə bil, yağa düşmədiyinə görə də elə biraz pörtləmə tamı verirdi, soyutma kimiydi, soğançası filan. Amma aş ümumilikdə gözəl dəmlənmişdi, əti yaxşı bişmişdi. Aşa verəcəyim qiymət 8. Aş çox yaxşı idi, bəyəndim aşı həqiqətən. Biraz əriklər bəlkə idi, amma buna baxmayaraq çox gözəl idi. Çox, birinci iştirakçıya baxanda, yəni bu super idi demək olar. Aşa verəcəyim qiymət. Plovu da belə biraz yəni bəyəndim. Bəyəndim demək olmazdı. Mən süfrədə yiyən zaman dedim ki, düyü əzilmişdi. Plova verəcəyim bal 1 bal. Aş çox xoşuma gəldi. Birinci qonaqda olanda mən iradımı bildirmişdim ki, yağı azdır. Ancaq Şüfə xanım sarı köş, ondan sonra bütün ədviyyatlar yerində. Yağlı olduğu kimi, hətta biraz əqraqda yağ qoymuşdu ki, kimsəyər əlavə edir. Ona görə çox xoşum gəldi. Aşa verəcəyim xal. Şükufə xanımın şirniyyat masası səliqəli idi, gözəli idi, biraz qarma qarışıq idi. Yenə də boş qabları, belə deyək, vazlar çox gözəl idi. Sadəcə olaraq, şirniyyat, yəni gecə-gündüz adlandırdığı tort, kremi o qədər də uğurlu alınmamışdı və tələsik etdiyindən, kremi canına yaxşı çəkmədiyindən biraz bərk çıxmışdı. Şirniyyata verəcəyim qiymət. Şirniyyatı bəyənmədim, xəmir yaxşı hazırlanmamışdı, bərk idi.
çok şirin idi, dadı yok idi, kremi de yaxşı değildi ve şirniyata vereceğim kıymet 1. Şirniyat tort, böyle demek olar ki, bu da çok yaxşı değildi. Yani pişirdiği tortun adı başkaydı, dadı başka. Şirniyata vereceğim bal. Şirniyat tort yaxşıydı. Da sözüncü super deyə bilmərəm. Aşağı super dedim, məsəl üçün 10 bal verdim. Aşda yenə qeyd elədim ki, aşağıda bərk idi o gecə deyilən tərəfi. Verdiyim, şirniyata verdiyim qiymət 8 bal. Bərbat hissə tapmacalarda idi. Yəni bu tapmacalar hardan idi, onları hardan tapıb oxuyurdu? Bilmədim. Sadəcə onu bildim ki, Şükufə xanım əyləncəyə hazırlaşmamışdı. Əyləncə sözünün elə anlamı o deməkdi ki, əylənirsən. Əylənmədim. Əksinə əsəbləşdim. Məntiqsiz, məntiqsiz gəldi mənə tapmacalar. Əyləncəyə verəcəyim qiymət 2. Əyləncə, yəni əyləncə demək olmazdı, çünki əyləncədə insanlar əylənməlidir. Burada əylənməli bir şey yox, sadəcə düşündürücü idi. Yorucu desəm daha uyğun olar. Və əyləncəyə verəcəyim qiymət. Əyləncə də məntiqsiz sözlər idi, yəni anlamı yox idi bir o. Tapmacada nəsə bir anlayasam. Əyləncəyə verdiyim balla bir bal. Əyləncə sözün düzü, heç o verdiyi sualları fikirləşmədim sözün düzü. Əyləncə verəcəyim xal. Şükufə xanım, qonaqların getdi. Mənə elə gəlir ki, sən 3 gün yatacaqsan. Çox yorğunsan. Çox bəli. Amma belə deyək, hiss elədim ki, bir məqamda dedin ki, mən belə baxıram ki, mən taktika ilə oynamağa keçəcəm. Niyə belə dedin? Çünki çox şeyi bəyənmədilər. Ancaq bu boyda əziyyətin qarşısında, yəni görmüşəm də evlərində də oldum. Nə bilim, baxarıq indi sabahı, bir suyunu görək onlar necə hazırlayacaq. Nə bilim, bəlkə də lap təmtərağlı ola bilər mənim stoluna. Heç bir söz deyə bilmərəm. Qalacaq sabaha bir günə, inşallah. Təmtərağlı olsa ədalətli qərar verəcəksən? Hökmən, hökmən. Aha, inanım. İnanım. Yaxşı. Sabah Nazim bəygildəyik və sabah Nazim bəyə deyəcəyəm ki, bir gün sizdə, bir gün bizdə.